hamilə qadınlar üçün elektron məlumat bazası yaradılır. Yeni yaradılan bazanın məqsədi ana və uşaq ölümlərinin qarşısını almaq, eləcə də tibbi müəssisələrdə şəffaf xidməti təşkil etməkdir. Hamilə qadınlar üçün elektron məlumat bazası yaradılır. Bazanın yaradılmasında əsas məqsəd ana və uşaq ölümlərinin qarşısını almaq, eləcə də tibb müəssisələrində hamilələrə şəffaf xidməti təşkil etməkdən ibarətdir. Registr mövcudluğu hamilə və zəhmli qadınlara göstərilən tibbi xidmətlərin keyfiyyətini monitoring edir və beləliklə keyfiyyətin yaxşılaşdırılmasına imkan yaradır. Digər tərəfdən, tibbi xidmətlərə olan tələbatın qiymətləndirilməsinə imkan yaradır və səhiyyə resurslarının səmərəli planlaşdırılmasına da imkan yaradır. Hamilə qadınlar məsləhətxanada qeydiyyatdan keçdiyi gündən məlumatları elektron bazaya yerləşdiriləcək. Bazanın şifrəsi isə yalnız qadının özündə olacaq. Bununla da 9 ay ərzində hansı analizlər verib, nə müalicələr alıb, həkimə hansı tarixlərdə getməlidir kimi informasiyalar bir yerdə toplanacaq. Elektron məlumat bazasının bir üstünlüyü də ondan ibarətdir ki, həkim hamilə qadına daim nəzarət edə biləcək. Sağlamlığında hansı dəyişikliklər olduğunu öyrənərək operativ müdaxilə etmək mümkün olacaq. Bu bazanın mövcudluğu həmin tibbi məlumatların itkisi riskini də azaldırdı. Qadın öz yaşadığı ünvan əsasında qadın məsləhətxanasında qeydiyyata durur. Növbəti mərhələdə hansısa digər məsələyə müraciət etdikdə və yaxud doğum evinə müraciət etdikdə artıq bütün onun məlumatları, onun sağlamlığı haqqında, hamiləliyi haqqında bütün məlumatlar orada da mövcud olacaq. Yəni orada da bu məlumatlara çıxış olacaq. Hazırda yeni elektron məlumat bazası pilot layihə kimi paytaxtdakı 2 qadın məsləhətxanasında sınaqdan keçirilir. Yaxın gələcəkdə elektron registrin hamilələrə xidmət göstərən bütün tibb müəssisələrində təşkil olunacağı gözlənilir.